Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Separatçıların Paşinyanla döyüşü başladı. Xankəndidəki qərarın ləğvinin sirri. Ermənistanda Qarabağdakı keçmiş qondarma rejimin nümayəndələri ətrafında hadisələr səngimir. Qarabağdan Ermənistana qayıdan ermənilər keçmiş qondarma rejimin İrəvandakı nümayəndəliyi qarşısında aksiya keçirdilər, hətta binaya daxil olaraq qarşı durma yaratdılar. Erməniləri hazırda maraqlandıran qondarma artsaq ideyası yox, gözlədikləri maaşlarının verilməməsidir. Samvel Şahramanyan etirazçıların önünə çıxaraq maaşların verilməsini təmin edəcəklərini bildirdi. Daha sonra qondarma rejimin özünü buraxması haqda qərarını ləğv etdiyini elan etdi. Şahramanyanın qərarını ləğv etməsi haqda açıqlaması Samvel Babayanın separatçıların başını keçməsi planına qarşı tələsik atılmış addım kimi görünür. Eyni zamanda o bununla Ermənistan hakimiyyətinə mövcudluqlarını davam etdirdiklərini nümayiş etdirməklə maliyyə yardımı almaq və maaşların verilməsini həyata keçirmək istəyir. Hərçənd ermənilərin maaş davası fonunda qondarma rejimin özünü buraxmaq qərarının ləğv edilməsi məmmalı olaraq qalmaqdadır. Birincisi, bu açıqlama Ermənistan üçün də yaxşı perspektiv vəd etmir. İkincisi, özünü buraxmaq haqda qərarın ləğvi çağırışını ilk dəfə Samvel Babayan gündəmə gətirdi və maraqlıdır ki, Şahramanyan məsələ gündəmə gələndə yox. Məhz maaş davası aparan ermənilərin etirazı zamanı danışmağa başladı. Hadisələr baş verənlərin Paşinyan hakimiyyəti tərəfindən təşkil edildiyini və onun Babayan üzərindən separatçılar arasında parçalanma yaratmaq, prosesi nəzarətə götürmək istədiyini deməyə əsas verir. Nikol bununla həm daxili siyasətdə ona qarşı istifadə edilən Qarabağ kartını ələ almaq istəyir, həm də Azərbaycana qarşı separatizm kartını aktual olaraq saxlamaq niyyətindədir. Erməni politoloq Suren Surenyan da hesab edir ki, ermənilərin aksiyasını Paşinyan hakimiyyəti təşkil edə bilər. Qarabağdan qayıdan ermənilərin bir çox sosial və məişət problemləri olduğu üçün etiraz etmələri təəccüblü deyil, lakin burada Ermənistan hakimiyyətinin də əli ola bilər. Məqsəd Şahramanyanı və onun ətrafını, eləcə də onun əlaqədə olduğu qrupları əsas günahkara çevirmək, onlar arasında parçalanma yaratmaqdır, erməni politoloq bildirib. Proseslər göstərir ki, separatçılarla Paşinyan hakimiyyətinin arasında qarşıdurma daha da kəskinləşəcək. Ermənistanın baş naziri Nikol Paşinyandan yeni açıqlamalar var. Onların bəzilərini diqqətə çatdırırıq. Qarabağdan gələn qaçqın qardaş və bacılarımızın hər birinə aylıq 50 min dram ayrılacaq. Onlara noyabr və dekabr aylarında yaşayış və kommunal xərcləri qarşılamaq üçün əlavə vəsait ayrılacaq. Ümid edirəm ki, onlar yaxın 2 ay ərzində Ermənistanda özlərinə iş də tapacaqlar. Uzun müddətli mənzil təminatı məsələlərini isə müzakirə edəcəyik. İnanılmaz! Paşinyan Putini sanksiyalarla hədələdi. Ermənistan Rusiyadan məbləği artıq ödənilmiş silahların tədarükünü gözləyir. Musavat.com xəbər verir ki, bunu Ermənistan parlamentinin hakim mülki müqavilə partiyasından olan deputatı Andranik Köçəryan deyib. İstənilən müqavilədə müddətlər və bu müddətlərin pozulması halında sanksiyalar nəzərdə tutulur, o bildirib. Rusiya Paşinyanın Avropa parlamentində belə uğurlu çıxış etməsini qısqanır. Görünür ki, bu çıxış Rusiyaya qarşı yönəlib, ancaq buna baxmayaraq, Ermənistan hakimiyyəti dövlət maraqlarına xidmət edir və biz təhlükəsizlik sistemimizlə bağlı tərəfdaşlarımızı, real dostluq əlaqələrini qeydə almaq istəyirik. Əgər bu kifayət etmirsə və ya reallıqdan kənara çıxarsa, biz onu qeydə alırıq və nəinki qeydə almağa, nəticələrini qəbul etməyə və həll yollarını təklif etməyə çalışırıq, çünki təhlükəsizliklə zarafat etmək olmaz, o bildirib. Köçəryan deyib ki, Ermənistan çox çətin vəziyyətdədir və təhlükəsizlik sisteminin idarə olunması problemi çərçivəsində bütün tərəfdaşlıqları düzgün idarə etmək lazımdır. İranla sərhəddə atəş açıldı. Oktyabr ayının 22-də saat 00:10-da Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Göytəpə sərhəd dəstəsinin yardımlı rayonu Ostayr kəndi yaxınlığında yerləşən sərhəd zastavasının xidməti ərazisində sərhəd naryadı tərəfindən İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində 2 nəfər naməlum şəxsin dövlət sərhədindən külli miqdarda narkotik vasitə keçirməsinin qarşısı alınıb. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən milli
Az'a verilən xəbərə görə sərhəd naryadının qanuni tələblərinə məhəl qoymayan sərhəd pozucuları odlu silahdan ateş açaraq sərhədçilərin həyatı üçün təhlükə yaradıb və təqibdən yayınmağa cəhd ediblər. Sərhəd naryadı sərhəd pozucularını zərərsizləşdirmək üçün əlbəyaxa döyüşə girib peşəkarlıq nümayiş etdirərək sərhəd pozucularını tərk silah etməyə nail olub. Araşdırma zamanı saxlanılan şəxslərin İran İslam Respublikası vətəndaşları 1986-cı il təvəllüdlü Parsabad rayon sakini İbrahimzadə Canəli Səmiulla oğlu və 2003-cü il təvəllüdlü Gərmi rayon sakini Siyamək Fərzi Əzim oğlu olduğu müəyyən edilib. Üzərlərinə baxış zamanı ümumi çəkisi 9 kg 55 gram narkotik maddə, 1 ədəd gecə görmə cihazı və Beretta markalı tapança aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Qarabağda birgə taktiki təlimlər Bakı və Ankara Parisə gözdağı verir. Xəbər verdiyimiz kimi bugün Azərbaycan və Türkiyə ordularının birgə taktiki təlimləri başlayır. Təlimlərin Bakı şəhəri, Naxçıvan Muxtar Respublikası və azad edilmiş ərazilərimiz də daxil olmaqla bir neçə istiqamətdə keçirilməsi planlaşdırılır. İki ölkənin quru qoşunları arasında dostluq, əməkdaşlıq və qarşılıqlı fəaliyyətin gücləndirilməsi, bilik və təcrübə mübadiləsi məqsədi ilə həyata keçiriləcək Mustafa Kamal Atatürk 2023 təlimləri Türkiyə Respublikasının yaradılmasının 100-cü il dönümünə həsr olunub. İki gün davam edəcək birgə taktiki təlimə Azərbaycan və Türkiyənin müxtəlif qoşun növündən xeyli sayda texnika, artilleriya və aviasiya vasitələri, eləcə də mühəndis texnikası və kiçik botlar cəlb olunacaq. Yeni Sabah Azın müxbiri ilə söhbətində ehtiyatda olan Mayor Ədalət Verdiyev deyib ki, hazırda keçirilən Mustafa Kamal Atatürk 2023 taktiki təlimləri hər iki qardaş ölkənin imkanlarını bizə qarşı olan qüvvələrə nümayiş etdirmək məqsədi daşıyır. Onun sözlərinə görə, Fransanın Azərbaycan torpaqlarındakı 30 illik işğal tarifinə malik Ermənistana silah sistemlərini ixracı fonunda bu təlimlər bir daha Azərbaycan və Türkiyənin Şuşa bəyannaməsindən irəli gələn öhdəliklərinə sadiq olduğunu və regionda işğalçının dəstəklənməsinə dair fəaliyyətlərə səssiz qalmayacağını nümayiş etdirəcək. Digər bir tərəfdən isə bu, hər iki qardaş ölkə silahlı qüvvələrinin müxtəlif qoşun növlərinin uzlaşdırılmış şəkildə birgə vəzifələri icra etməsi baxımından çox əhəmiyyətlidir. Hərbi təlimdə iştirak edən heyətlərin fəaliyyətlərinin sinxronlaşdırılması vahid hədəflərə qarşı birgə əməliyyatların həyata keçirilməsi baxımından müstəsna əhəmiyyət daşıyır, fikirlərini tamamlayıb.